İnsan davranışlarını idarə edən qüvvələr arasında inanclardan güclüsü yoxdur. Davranışlarımızı dəyişdirmək üçün yola fərdi inanclarımızla çıxmağa məcburuq. İnanclar beynin sinir sisteminə göndərdiyi mesajlardır. Uğura inansaz, inanc sizi uğura nail olmaq üçün gücləndirəcək. İnanmasaz, o mesajlar sizi uğursuzluğa yönəldəcək. Hər iki inanc da çox güclüdür. İnanc davranışlarımızı idarə edən bir daxili təmsildən başqa bir şey deyil. Əsas məsələ, hansı növ inanclar sizin üçün ən yaxşılardır və onlar necə təkmilləşdirilir məsələsidir. İşin sirri, uğuru və istədiyiniz nəticələri dəstəkləyəcək inancları seçmək və sizi geri aparanları ələməkdir. İnanc mükəmməlliyə açılan bir dəhlizdir. İnancların yaranmasının 5 səbəbi var. 1-ci mühit, 2-ci təcrübələr, 3-cü bilik, 4-cü nəticələrin keçmiş nəticələrlə yaradılması, 5-ci olmasını istədiyimiz şeyin olmuş kimi beyində təcrübə edilməsi. Mühit inancın tək başına güclü yaradıcısı ola bilər, ancaq inancı yaradan başqa resurslar da var. Başqa cür olsaydı, varlılar varlılığı, kasıblar isə kasıblığı yaşayar və heç kim orijinal vəziyyətini dəyişə bilməzdi. Bir inancı yaratmağın ən əmin yolu bir şeyi sadəcə və sadəcə bir dəfə edə bilməkdir. Bəzən bir şeyə nail olmaq üçün çox böyük inanc və meyllərə malik olmaq lazım gəlmir. Hərdən insanlar göz qamaşdırıcı nəticələr yaradırlar. Onlar işin çətin və ya qeyri-mümkün olduğunu bilmədikləri üçün uğura qovuşurlar. Sadəcə məhdudlaşdırıcı inanca malik olmamaq belə kifayət edir. Pozitiv daxili təmsilləriniz və ya inanclarınız varsa, siz onları elə yaratmışsınız. Neqativlərə maliksizsə, onları da siz yaratmışsınız. İçimdə yaşadığımız dünyanı şüuri və ya qeyri-şüuri olaraq biz seçdik. Uğura gedən yol istədiyimiz nəticələri bilmək, hərəkətə keçmək və uğur qazanana qədər metodları dəyişmək üçün lazımi elastikliyi göstərməkdir. Sizi istədiyiniz nəticələrə aparacaq və ya bu nəticələri dəstəkləyən inancları tanımağınız lazımdır. İnanclarımızın doğru və ya yanlış olduğunu bilmirik. Yeganə biləcəyimiz şey, inanclarımızın işə yarayıb yaramadığı, bizi dəstəkləyib dəstəkləmədiyi, həyatımızı zənginləşdirib zənginləşdirmədiyi, bizi daha yaxşı insana çevirib çevirmədiyi, bizə və başqalarına kömək edib etmədiyidir. Bəzi gücləndirici inanc nümunələri bunlardır. Hər şey bir səbəb və nəticə üçün var. Uğursuzluq yoxdur, sadəcə nəticələr var. Nə olursa olsun, məsuliyyət götürməkdən qaçmayın. Bir şeydən istifadə edə bilmək üçün onu tam şəkildə anlamağınız lazım deyil. Ən böyük resurslarınız insanlardır. İşləmək bir oyundur. Məsuliyyət götürmədən həqiqi uğur reallaşmaz. Beyni zəhərləmənin yollarından biri uğursuzluğa inanmaqdır. Neqativ duyğular içində olduqca psixikanıza, düşüncə tərzinizə və vəziyyətinizə neqativ təsir edərsiniz. Məhdud inanclar məhdud həyatları yaradır. Böyük liderlərin və uğur qazanmış insanların hamısı dünyanı özlərinin yaratdığına inanaraq hərəkət edərlər. Həyatdakı bütün təcrübələrimizi davranış və düşüncələrimizlə özümüz yaratmışıq və hamısından dərs ala bilərik. Uğur və ya uğursuzluqlarınızla dünyanı sizin yaratdığınıza inanmırsınızsa, deməli özünüzü hadisələrin axınına buraxmışsınız. Uğursuzluğa deyil, nəticələrə inanırsınızsa, məsuliyyət götürməklə itirəcəyiniz heç bir şey olmadığı kimi qazanacağınız çox şey var. Məsuliyyət götürənlər həmişə güclü, məsuliyyətdən qaçanlar isə zəif olmağa məhkumdurlar. Əsasən, insanlar etiraz etməyə, başqalarını günahlandırmağa və pis şeylərin məsuliyyətini başqalarının üstünə atmağa meyillidirlər. Bu, ən asan, ancaq ağılsız yoldur. Necə edəcəyinizi bilirsinizmi? Bunu birlikdə öyrənəcəyik. Biz dünyanın içində olduğumuzu zənn eləsək də, əslində dünya bizim içimizdədir.